Nizami ili çərçivəsində ölkənin hər yerində olduğu kimi dahi şair Nizami Gəncəvinin vətəni Gəncədə də silsilə tədbirlər davam etdirilir. Nizami Gəncəvi irsinə nəzər salınır. Keçirilən növbəti tədbir zamanı Gəncə Dövlət Dram Teatrının aktyorları şairin dünyaca məşhur xəmsəsindən hissələr səhnələşdirib. Onur Amir Yaşirin sözləri daim fikrimdədir xəyalın sənin. Xosrov və şiirinə qatdım şirinlik. Alçalıb bir daha belə iş görsən, təqsiri məndə yox. Özünde görsen. Bu bizi çok sevindirdi. Yani Nizami Gəncəvi həmişə yaşayır. Deyirəm, illər, dərinələr keçəcək. Bizlər olmayacaq, bizdən sonraki nəsillər olmayacaq. Amma Nizami Gəncəvi həmişə yaşayacaq. Olub, var olub, olur və olacaq. Ötən illərdən fərqli olaraq bu il Nizami Gəncəvi irsinə həsr olunan tədbirlər daha geniş formada keçirilir. Bütün mədəniyyət müəssisələri bu tədbirlərdə iştirak edir. Nizami təkcə Gəncə şəhərin deyil, Azərbaycan Respublikasının deyil, Türk dünyasının deyil, bütün İslam dünyasını təbliğ edən bir şəxsiyyətdir. Bu şəxsiyyətin də bugünkü tədbirlərinin hər zaman yüksək səviyyədə keçirilməsi bizim üçün ən önəmli olan məqsədlərdən biridir. İndi Gəncə küçələrində dahi şairin xatirəsinə həsr olunan əl işləri nümayiş olunur. Şəhər sakinləri də əl işlərini, ümumilikdə isə keçirilən tədbirləri böyük maraqla izləyir. Nizami Gəncəvinin 850 illiyinə işlənibdir, haradasa 4 aya yaxın işlənibdir. O, öncə oxuyursan kitabdan Nizaminin hadisələri, həyatını, ondan sonra resümpasını qurub, ondan sonra işləyirsən. Sonra bunu heykəlini eləyəndən sonra Vicqaniya aparatla işlərini, işığını kölgəsini verirsən. Bizim doğma, dahi şairimiz Nizami Gəncəvi ilə bağlı keçirilən bu tədbirdə iştirak etdim və bu silsilə tədbirlər çərçivəsində biz müəyyən tamaşalar, oyunlar, Nizami Gəncəvi ilə bağlı məlumatlar, başqa məlumatlar əldə etdik. Bir şəhər sakin kimi mən çox şadam, çox əyləndik, çox zövq aldıq. Nizami Gəncəvinin əsərlərinə bəstələnən musiqilərin ifası, rəqslər də şairin xatirə tədbirlərinə xüsusi rəng qatır. Bir sözlə, bütün Gəncə Nizami irsinə bürünüb. Silsilə tədbirlər bundan sonra da keçiriləcək.